Dünya şöhrətli xalq rəssamı, eyni zamanda Rusiya Rəssamlar Akademiyasının vitse prezidenti, bir çox beynəlxalq müsabiqələr, mükafatlar laureatı Tahir Salahov bugün səhər saatlarında 92 yaşında dünyasını dəyişib və biz də bu məqsədlə Tahir Salahovun müasiri olan Dövlət Rəssamlıq Akademiyasının rektoru, xalq rəssamı Ömər Eldarovla söhbət edəcəyik. Ömər müəllim, hər vaxtınız xeyir, başınız sağ olsun deyirik. Ömər müəllim, Azərbaycan mədəniyyəti, dünya mədəniyyəti deyək, Tahir Salahovun itkisi ilə hansı itkini əslində qarşıladı? Əslində, dünya mədəniyyəti nə itirdi? Eyni zamanda da Azərbaycan mədəniyyətini götürək. Tahir Salahov bizim tarixdə, Sovet vaxtında, ən tanınmış, ən talantlı rəssam idi. Bizim rəssam o olmayıb. O əsr rəssam olub. Əsr xalq rəssam olub. Ondan başqa o rəssam kimi əsr maştabda olub. O əsr rəssamı idi. Onun necə deyim, çox böyük belə Miqyasca geniş bir sənətkar idi. Çox genişdir. Ondan ən böyükdən bizim tarixdə, bütün tarixdə ondan böyük tanınmış olmayıb rəssam. Özü çox talantlı rəssamdır. O olub belə şey olub surovi realizm. Sərt realizmi təbliğ edirdi həmişə. Surovi realizm adlı. Bəli, sərt realizm. O, ən böyük onun şeyi olub. Üslubu olub. Bəli, ən böyük. Əsrdə. O, surovi realizm o yaradıb. Yəni, sərt realizmin məktəbinin banisi odur, əsrdə. O, əsrdə. O, onun banisi olub, onu da ən böyük rəssam bu şeydə olub o. O əsərlər, portret Neftçənika, sonra Neftçilərin portreti, remontniki, təmirçilər, bütün seriya rabotu, iş olub, o əsr abiyonda olub. O bizim ən tək Azərbaycanlı şey olmayıb. Əsr maştabda olub, əsr maştabda. Ömər müəllim, təbii ki, müasirisiz, yəni eyni dövrün insanlarısız, ikiniz də dünya şöhrətli sənətkarlarsız. Necə xatırlayırsınız? Yəni, münasibətlərinizdən, şəxsi, yaradıcı münasibətlərinizdən bəlkə danışasınız? Bilirsiniz, Tahir Salahov çox kommunikabil nədən idi. Ünsiyyət qura bilirdi, aha. Çox kommunikabil. O, hər şeyə interesi olub. O, belə kollektivdə çox iştirak iləyən adam idi. O, kənar şeydə qalmayıb heç vaxt. Özünü kənar qoymazdı heç nədə? Yox, heç vaxt. O, həmişə işlə bağlı. Kimsə çox kommunikabilni və çox aktiv adam idi. Onun, belə deyək ki, həm də Rusiyanın Rəssamlıq Akademiyasının vitse prezidenti idi. Ümumiyyətlə, onun təşkilatçı kimi. Sovet və Rusiyanın Rəssamlıq Akademiyasının o akademiyadır, o şey məktəb deyil, əli məktəb deyil, akademiyadır, akademiklar. Böyük bir ali təhsil olacağı. O vitse prezident olub. Aha, onu bəs təşkilatçı kimi, məsələn, Azərbaycan rəssamlarının həyatındakı rolu, bax, siz indi əslində heykəltaraşlar da rəssamdır. Necə görmüşsünüz, yəni onun bir aktiv, bir, necə deyim, rəssam olaraq, ictimai həyatdakı rolunu necə dəyərləndirirsiniz? Bilirsiniz, o, mən dedim, o, çox talantlı rəssam idi. O, bu, Rusçadır. Deyim, aha. Yəni, çox fəal idi də ictimai baxımdan. Onun bu napravleniyədir. İstiqamətlər deyək də. O istiqamətlər təzə, o yaradıb onu. Aha. Faktik
ki o yaradıp bu направлениесi. İstikameti. İstikameti şeyde ressamlıkta. Aha. Eser şeyde maştabda. Ancak Azerbaycan yok. Ve Azerbaycan'ın tanıdılmasında onun büyük hizmeti olub Azerbaycan sənətinin. O mütləq. O özü həmişə deyirdi mən Azerbaycan rəssamıdır. Həmişə fəxr edirdi Azerbaycanlı olmasından da. Bəli. Aha. Bu, aha. Onun направлениесi суровый сərt реализм. Bəli. Belə adlanırdı Rusça. Суровый реализм. Ən böyük, ən rəssam o idi. Ömər müəllim, təşəkkür edirik bu fikirlərinizi, xatirələrinizi bölüşdüyünüz üçün. Sizə də can sağlığı diləyirik. Çox sağ olun, çox sağ olun. Qeyd edək ki, bugün səhər saatlarında Azərbaycanın dünya şöhrətli xalq rəssamı Tahir Salahov 92 yaşında dünyasını dəyişdi və Tahir müəllimlə xatirələri, onun Azərbaycan mədəniyyəti, dünya mədəniyyətindəki rolunu və bundan irəli gələn məsələləri bizə Dövlət Rəssamlıq Akademiyasının rektoru, Azərbaycanın xalq rəssamı, görkəmli heykəltaraş Ömər Eldarov bölüşdü.